As Salamu alaykum, dəyərli qaraşlarım, tələbələrim. Uca Allah atala günümüzü, gecəmizi xeyirbərliklə eləsin. Uca Allah dualarımızı qəbul eləsin. Gözəl bir söz oxudum, istədim sizlərlə paylaşım. Məlikimüdinər, salihlərdən birisi, dahi alimlərdən birisi hər zaman belə dua edərdi. Allahumme əntə əslaq tə salihin. Allahım, salih insanları salih edənsənsən. Yəni sənin yönləndirmə ilə, sənin hidayət verməklə insan salih insan olur, yaxşı əməl sahib olur. Ya xşəməllər edir. Faslihna hatta nəkuna salihin. Bizləri də islah elə ki salihlərdən olaq. Əzəmətli bir duadır. Yəni gəlin biz də belə dualar edək salihlərin etdiyi kimi dua. Allah məndə aslah da salihin. Salihləri islah edənsənsən, sən onlara gözəl yol verdin, sən onları yönləndirdin, sən onlara hidayət verdin. Faslihna hatta nəkuna salihin. Bizləri islah elə ki biz də salihlərdən olaq. Amin. Əzəmətli bir duadır. Yəni hər zaman Allah Taala-dan istəyək ki, Allah bizi salih qullarından eləsin. Allah bizi günahlardan qorusun. Hər zaman yaxşı işlərə yönləndirsin. Yəni bu gözəl əzəmətli duada nə var? Allah Taala-dan istəyirsən ki, Allahım, sən bizi hər zaman doğru yola yönləndir. Günahlardan uzaq elə. Salih yollar qapısını aç. Hər zaman xeyir əməllər edim, yaxşı işlər edim. Əzəmətli bir nədir duadır. Həqiqətən də Allah Taala bizləri salih qullarından eləsin. Amin.